Look over. Nəzərdən keçirmək, incələmək, yoxlamaq, göz gəzdirmək. I had a few minutes before the meeting to look over what he'd written. Mənim görüşdən qabaq onun yazdığını nəzərdən keçirmək üçün bir neçə dəqiqə vaxtım var idi. Would you quickly look over these figures for me and see if there are any obvious mistakes? Mənim üçün tez bu rəqəmlərə baxarsanmı ki, görəsən orada hər hansı aydın bir səhv var ya yox? Look up. Əsasən, lüğətdə söz axtarmaq, bəzənsə canlanmaq, yaxşılaşmaq, bəzi hallarda isə baş çəkmək mənasına gələ bilir. Məsələn, Don't forget to look me up when you come to Atlanta. Atlantaya gələndə mənə baş çəkməyi unutma. Look the word up in your dictionary. Lüğətində sözü axtar. I'll just look up the train times. Mən sadəcə olaraq qatar vaxtlarını axtaracağam. Leave out. Çıxarmaq, daxil etməmək, atmaq və ya üstündə durmamaq mənalarında işlənə bilir. Nümunələrə baxaq. You can leave the butter out of this recipe if you're on a low-fat diet. Əgər sən az kalorili dietadasansa, onda reseptdən yağı kənarlaşdıra bilərsən. I've made a list of names. I hope I haven't left anyone out. Mən adların listini hazırlamışam. Ümid edirəm ki, heç kəsi kənarlaşdırmamışam. None of the other children play with her, and I think she feels left out. Uşaqlardan heç biri onunla oynamır və mən düşünürəm ki, o özünü atılmış hiss edir. Feels that no one wants to be her friend. Yəni hiss edir ki, heç kəs onunla dost olmaq istəmir.